Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyasının və üzv təşkilatların ölkəmizin səfalı guşələrində istirahət mərkəzləri və sanator kurort müəssisələri var. Belə müəssisələrdən biri də Duzdağ istirahət kompleksidir. Bura ləziz və sağlam mətbəxi, bir-birindən maraqlı əyləncə növləri, geniş və işıqlı otaqları ilə 5 ulduzlu məkanın lüks və rahatlığını özündə birləşdirir. Oteldəki akvapark, sürüş zolağı, oyun zalı və kafedən ibarət Duzdağ karting mərkəzi, Duzdağ otel spa mərkəzi, mini futbol meydançası buraya üz tutanların ixtiyarındadır. Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyasının Duzdağ müalicə mərkəzi də fəaliyyət göstərir. Labirint şəklində ümumi uzunluğu 42 kilometr olan Duzdağın yeraltı hissəsi girişindən 300 metr məsafədə, 110 metr dərinliyindədir. Duzu bir çox xəstəliklərin, o cümlədən bronxial astma, bronxit, astma öncəsi vəziyyət, polinoz, astmatik komponentli xroniki bronxit, allergik rinit və digər xəstəliklərin müalicə və profilaktikasında faydalıdır.